İntensiyar xidmətdə saxlanan zamanda ağır deməli fiziki döymələrə məruz qalıb, ona psixoloji təzyiq göstərilib. O cümlədən istintaq zamanı ona o fiziki bizim bildiyimiz işkəncələrdən əlavə mənəvi işkəncə verilib. Niyaməddin bəyin atası ürək xəstəsidir. Məsələn, hətta ona belə üsullardan istifadə ediblər təzyiq məqsədi ilə ki, atanın üzərinə təcil yardım çağırılıb. İndi sən təsəvvür elə ki, əgər atan bilsə ki, sən 10-14 il müddətinə azadlıqdan məhrum edilirsən, o yaşayar yoxsa yox. Bura qədər belə üsullara qədər yaramaz üsullarla ona təzyiq edilib. Ondan bütün vəzifəsinə tələb olunub ki, mənə qarşı yalan ifadələr versin. O da hər şeyi gözə alıb, deyir, mən düşündüm ki, əlbəttə atamın vəziyyətini bilirdim, amma düşündüm ki, mən yalan desəm, adam şərləsəm, bu da atamın səhhətini öldürücü təsir göstərər. O yalan ifadələr verməyib. İndi də bugün 17 aydır artıq Niyaməddin bəy həbsdə saxlanılır. Təsəvvür eləyin, ortada heç bir şey yoxdur. Amma bu gənc heç kimin görmədiyi qədər qəddarlıqdır. Bugün də Niyaməddin bəy yeganə məhbusdur ki, ailəsi ilə telefon əlaqəsi belə saxlaya bilir. Biz mətbuatdan bilirik ki, məsələn, Azərbaycanda saxlanılan erməni əsirləri Skype üzərindən öz ailələri ilə əlaqə saxlayırlar, hətta görüntülü. Amma Niyaməddin Əhmədov 17 aydır ki, ailəsi ilə hər cür əlaqədən məhrum edilib və istintaq zamanı hər cür vəhşiliklər görüb. Təkcə bu hadisə özü göstərir ki, ona qarşı bu cinayət işi buramadır, saxtadır, siyasi məqsədlərlə edilib və Niyaməddin Əhmədov azad edilməlidir. Mən bir neçə kəlmə də məsələnin siyasi tərəfi haqqında demək istəyirəm. Biz hamımız bilirik ki, ölkəmiz yenə də çox həssas bir məqamdadır. Müxtəlif xarici ölkələrdən qanunsuz təzyiqlərə məruz qalırıq. Yenə də ərazi bütövlüyümüzə ciddi təzyiqlər var və çox ağrıdıcıdır ki, Azərbaycan hakimiyyəti belə bir vaxtda da yenə də siyasi müxalifətə qarşı düşmənçiliyi davam etdirir. Niyaməddin Əhmədovun, digər cəbhəçi gənclərin həbsdə bu şəraitdə də saxlanması, onlara misli bərabəri olmayan qəddarlığın nümayiş etdirilməsi, vaxt aşırı Ermənistandan ərazimizə daxil olan diversantlara nümayiş etdirilən humanizmin Niyaməddin Əhmədova nümayiş etdirilməməsi çox acınacaqlı bir haldır. Azərbaycanın milli maraqlarına ziddir, insanlığa ziddir. Hesab edirəm ki, Azərbaycan xalqı bunun fərqində olmalıdır. Hamılıqla, təkcə cəbhəçiləri, təkcə müxalifətçilərin işi deyil, hər bir Azərbaycanlının işidir ki, belə ləyaqətli, qürurlu, mübariz, əqidəsinə sədaqətli insanların böhtan şər üzərindən həbs edilməsinə etiraz etsin. Niyaməddin Əhmədov və bütün siyasi məhbuslar azad edilməlidir. Sağ olun. Dedi çox şey, amma mən dedi çox ağır təzyiqlərə məruz qalmışdım. Ona görə də artıq bir deməli baxırdım sənədlərə ki, hə, Əli bəyə qarşı bir şər yoxdursa hər şeyi imzalayırdım. Amma çalışırdım ki, heç onu eləməyim. Əsas məqsədlərdə oyun. Əsas məqsəd mənə qarşı yalan ifadə almaq. İndi sağlamlığı necədir? Hal-hazırda deməli belə deyək, mədəsində nasazlıq var, dərman çatdırılır ona. Amma qalan məsələlərlə bağlı şikayəti yoxdur. Hal-hazırda saxlanma şəraiti ilə bağlı şikayəti yalnız telefon zənglərinin olmaması ilə bağlı. Başqa saxlanma şəraiti ilə bağlı şikayəti yoxdur.